Mirası'nın baş müellimi Hacıyeva Aygün Alim kız. Hazirəmizin mövzusu torpaqdan səmərəli istifadə edilməsi və mühafizəsidir. Mövzumuzun planı aşağıdakı suallardan ibarətdir. Birinci, Azərbaycanın torpaq resursları. İkinci, torpaqda çirklənmənin növləri. Üçüncü, torpaq eroziyası ilə mübarizə tədbirləri. Dördüncü, torpaqların iqtisadi qiymətləndirilməsi. Beşinci, Azərbaycanda torpaq. Altıncı, torpağın mühafizəsi və onun yaxşılaşdırılmasıdır. Demək, mövzumuz ərsəyə gəlməsində slaytda gördüyünüz ədəbiyyatlardan istifadə edilmişdir. Qeyd edim ki, digər internet resurslarından və Azərbaycan dövlətinin son məlumatlarına istinad edilmişdir. İlk öncə onu qeyd etmək istəyirəm ki, ətraf mühit insanın səhhətinə təsir edən komponentlər məcmusudur. Atmosfer havası, su, torpaq ehtiyatları, flora və fauna aləmi ətraf mühitin əsas komponentləridir. Və mən bugün sizə ətraf mühitin ən əsas komponentlərindən biri olan torpaq haqqında danışacağam. Torpaq nədir? Məhz bu suala cavab verir. Mən torpağa 3 aspektdən yanaşmaq istəyirəm. Torpaq insan cəmiyyətinin əsas amili kimi, torpaq məhdud resurs kimi və torpaq istehsal vasitəsi kimi. Torpaq insan cəmiyyətinin əsas Bəli, torpaq ehtiyatları cəmiyyət, milli sərvətin əsas tərkib hissəsi olub, cəmiyyətin ən qüdrətli xəzinəsidir. Torpaq insan cəmiyyətinin yaşaması üçün vacib şərtdir. O, insanın hər tərəfli tələbatının ödənilməsi üçün həm sosial, həm iqtisadi, həm məişət və estetik bir vasitədir. Torpaqlardan insan mövcudluğunun əsasını təşkil etmişdir. Məhz deyə bilərəm ki, tarix boyu torpaq uğrunda həm ölkə daxilində ayrı-ayrı şəxslər və inzibati ərazi bölgələr arasında, həm də müxtəlif ölkələr arasında həmişə mübarizə getmişdir. Çünki torpaq hər bir dövlətin inkişafı üçün onun varlığının və potensial imkanlarının ən əsas elementi, ən qiymətli elementi kimi qiymətləndirilir. Hər bir dövlətin özünün hüdudları çərçivəsində torpaqları vardır. Və bu torpaqlarda da müxtəlif sahələrdə, eləcə də iqtisadiyyatımızın istifadə edilir, ya istifadə üçün nəzərdə tutulub. O, və insan məskunlaşmasının məkan bazisi kimi də çıxış edir. Torpaq həyatımızın həm təməli, həm də yekunudur. Bilimlərin kəşfinə baxmayaraq, torpaq ehtiyatları əsas amili olaraq qalacaqdır. Torpaq məhdud, onu qeyd edə bilərəm ki, bəli, torpaq məhduddur. Onu böyütmək, çoxaltmaq, artırmaq, süni torpaq yaratmaq olmaz. Torpaq min illər boyu, illər ərzində əmələ gəlir. Yəni, torpaq bitki, heyvan mikroorqanizmləri, heyvan orqanizmləri xüsusilə də mikroorqanizmlərin iştirakı ilə yerləşməsində əmələ gəlir. Alimlərin hesablamalarına görə 2-3 sm qalınlığında torpağın əmələ gəlməsinin əlverişli şərait təxminən 200 min il vaxt tələb olunur. Yəni su tərəfindən Yəni, eyni zamanda bütün bunlara rəğmən qeyd etmək istəyirəm ki, məhdud torpaq resursumuzla yanaşmaq lazımdır. Və ki, torpaq da canlıdır. Münasibət, digər canlılara olan münasibət kimi olmalıdır. Və onun yaxşılaşdırılması işini sabaha, o biri günə saxlamaq və eyni zamanda kapital qoyuluşunu da qat-qat artırar. Torpaq əsas kimi onu qeyd edə bilərəm ki, bəli, torpaq qatı olmaqla kənd təsərrüfatının əsas istehsal vasitəsidir və onun vasitəsi ilə yaranan kənd təsərrüfatından
istehsal vasitələrindən fərqi və üstünlüyü ondan ibarət. Nə də mənəvi aşınmaya məruz qalmır. Artıqca onun yararlı sahələri istifadə aqrar sahənin inkişafı, hüquqların qorunması onlardan səmərəli borcudur və xüsusilə də kənd təsərrüfatı işçilərinin hüquqlardan səmərəli istifadə dedikdə, yəni hava və digər rejimlər ilə yəni tənzimlənməsə torpaq öz yararsız hala düşər və gün olmayan necə deyərlər əməliyyat onun nəinki məhsuldarlığının və keyfiyyət dərəcəsinin aşağı düşməsinə səbəb. Demək, ekoloji tarazlığın pozulmasına gətirir. Mümbütliyin itməsinə və digər və bütün bunlara rəğmən mən qeyd edə bilərəm ki, torpaq həyat vasitəsidir və onun qorunmasının, ondan səmərəli istifadə edilməsinin ümumiyyətlə bəşəri planetimizin sahəsi kvadrat kilometrdir. Onun 100 metri hövzələrə, 361 milyon kvadrat kilometri isə su hövzəsinə aiddir. Azərbaycan Respublikasının ərazisi isə 86,6 min kvadrat kilometrdir və Azərbaycanın hüdudları daxilində yerləşən bütün torpaqlar Azərbaycanın vahid torpaq fondunu əmələ gətirir. Və onu qeyd edə bilərəm ki, 1996-cı il iyunun 24-də qəbul edilmiş Azərbaycan Respublikasının torpaq islahatı haqqında qanununa əsasən Azərbaycanın vahid torpaq fondu 3 yerə ayrılır. Torpaq olan torpaqlar, bələdiyyədə olan torpaqlar və xüsusi mülkiyyətdə olan torpaqlar. Deməli, növbəti slaydımızda Azərbaycanın vahid torpaq fondunun diaqramı göstərilmiş. 2018-ci ilin son torpaq balansına görə Azərbaycan 8 milyon 641 bin 500 hektardır. Onun 4 milyon 925 bin 600 hektarı təxminən mülkiyyətində olan torpaqlara 600 hektarı bələdiyyədə bu da vahid torpaq fondunun 24%-ni təşkil edir və 1 milyon 700 2320 hektar torpaqlar isə xüsusi mülkiyyət fondunun 19%-ni təşkil edir. İndi isə biz mülkiyyətdə olan torpaqları nəzərdən keçirək, dövlət mülkiyyətində olan torpaqlara aiddir. Dövlət hakimiyyəti orqanlarının dövlət obyektlərinin yerləşdiyi torpaqlar, elmi tədqiqat və tədris müəssisələrinin, eyni zamanda dövlət müəssisə, idarə və təşkilatların daim istifadəsində olan dövlət ehtiyat yay, qış otlaqları, meşə fondu torpaqları, su fondu torpaqları və xüsusi mühafizə olunan ərazilərin torpaqları. Ki, həmin torpaqlara aiddir ümumi istifadədə fiziki və hüquqi şəxslərin istifadəsində olan torpaqlar və ehtiyat fondu torpaqları, şəhərlərin, qəsəbələrin, kənd yaşayış məntəqələrinin torpaqları, bir də əhalinin mal qara üçün istifadə etdikləri örüş sahələrinin torpaqları. Eyni zamanda xüsusi torpaqlara isə vətəndaşların qanun istifadəsindəki fərdi yaşayış evlərinin, həyat yanı sahələrin torpaqları, fərdi kollektiv və kooperativ bağların torpaqları, dövlət bağçılıq təsərrüfatının idarəçiliyindəki bağların altında olan torpaqlar və özəlləşdirilən torpaq sahələri. Məqsədli təyinatına və hüquqi rejiminə görə Azərbaycanın vahid torpaq fondu 7 əsas kateqoriya bölünür ki, bunlar aşağıdakılardır. Kənd təsərrüfatı təyinatlı torpaqlar, yaşayış məntəqələrinin, şəhərlərin, qəsəbələrin, kənd yaşayış məntəqələrinin torpaqları, sənaye, nəqliyyat, rabitə, müdafiə və digər təyinatlı torpaqlar, xüsusi qorunan ərazilərin torpaqları, meşə fondu torpaqları, su fondu torpaqları.
Növbəti slaydımızda, yəni bu torpaqların diaqramı verilmişdir ki, gəlin bunlara nəzər yetirək və kənd təsərrüfatı təyinatlı torpaqda ümumi dərəcəsi ilə verilmişdir. Kənd təsərrüfatı təyinatlı torpaqlarımız 55,2% təşkil edir. 5,5% təşkil edir. Sənaye, nəqliyyat, rabitə və digər təyinatlı torpaqlar təxminən 5,7% təşkil edir. Meşə fondu torpaqları 8,23% təşkil edir. Su fondu torpaqları təxminən 1,69% təşkil edir. Ehtiyat fondu torpaqlarımız isə 3,40% təşkil edir. Yəni, buradan da ən böyük sahəyə malik olan kənd təsərrüfatı təyinatlı torpaqlarımızdır. Kənd təsərrüfatı təyinatlı torpaqlar əsasən kənd məhsulları, məhsulları istehsal edən və müntəzəm istifadə olunan torpaqlara deyilir. Kənd təsərrüfatı torpaqlara aiddir əkin yerləri, dincə qoyulmuş sahələr, çox illik əkmələr və biçənəklər və otlaqlar. Əkin yerləri əsasən sistematik becərilən və kənd təsərrüfatı bitki əkinləri altında olan torpaqlara deyilir. Dincə qoyulmuş sahələr isə əvvəllər şum yeri olmuş, ancaq müxtəlif səbəblərdən kənd təsərrüfatı bitkiləri əkilmədən müəyyən müddətə və bu müddətdə bir ildən çox dincə qoyulmuş torpaqlardır. Çox illik əkmələr isə bağlar, gilə meyvələr, sitrus, çay və digər sahələrdir. Biçənəklər isə bildiyimiz kimi daima ot bitkiləri altında olan istifadə edilən kənd təsərrüfatı yerləridir. Otlaqlar isə əlbəttə heyvanların sistematik otarıldığı torpaqlardır. Növbəti slaydımızda demək əsasən verilmişdir kənd təsərrüfatı təyinatlı ərazilərin 2019-cu il üzrə bu torpaqlarımız verilmişdir. Demək əsasən burada demək kənd təsərrüfatı təyinatlı torpaqlarımız verilmişdir. Ümumiyyətlə yəni onu ki bu torpaqlarımız yəni burada ən çox sahələri təşkil edən demək 2019-cu il üzrə kənd təsərrüfatı təyinatlı torpaqlarımız 4779,7000 hektar təşkil edir. Yəni dincə qoyulmuş torpaqlarımız çox illik əkmələr, biçənək və örüş otlaqları da 2532 tam biçənək və örüş otlaq sahələri isə 2532,19000 hektar təşkil edir. Ümumiyyətlə onu qeyd etmək istəyirəm ki kənd təsərrüfatı ümumiyyətlə Azərbaycan torpaq resurslarına görə orta səviyyədə təmin olunmuş torpaqlar sırasına daxildir. Yəni, resurs təminatına görə ən çox göstərici adam başına kənd təsərrüfatına düşən yararlı torpaq sahəsi düşür ki, o da Azərbaycanda bir nəfərə 0% və əkin sahəsinə görə isə 0,22 hektar düşür. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə torpaqların səmərəli istifadəsi müəyyən mənada kənd təsərrüfatı yerlərinin və eyni zamanda onların strukturu ilə xarakterizə olunur. Yəni, ən çox dincə qoyulmuş sahələr, və çox illik əkmələr torpağın məhsuldar növüdür və onların da çəkisi kənd təsərrüfatında əsas səviyyəsi ölçülür. Yəni, onu da qeyd etmək istəyirəm ki, 16,6% yüksək torpaqlardır. Qalan torpaq, yəni, orta, yaxşı, orta, aşağı və şərtli, yararsız torpaqlar hesab olunurlar. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, Azərbaycanda digər şərq ölkələrində olduğu kimi suvarma yolu ilə kənd təsərrüfatında həyata keçirilir və suvarılan torpaqlarımızın sahəsi də 1,412,600 hektardır və bu sahələrdir ki, və onu da qeyd etmək istəyirəm ki, Azərbaycanda kənd təsərrüfatı məhsul istehsal həmən 90-95% həmən bu torpaqların üzərində aparılır. Torpaqların yəsindən çıxarılması növbəti slaydımızda cədvəli verilmişdir ki, yəni bu torpaqlarda kənd təsərrüfatı məhsulları istehsal edilmir və bunların da demək ümumi
ölkənin ərazisinə, yəni bu məhsul dövriyyəsindən çıxarmış tikillərin də torpaqları ümumi ölkənin səviyyəsinin 7,8%-ni təşkil edir. Yəni məhsul tikillərin yerləşdiyi torpaqlar təşkil edir. 72 kilometr dövlət obyektlərinin, dağ mədən sənayesinin, vahid energetika magistral boru kəmərlərinin, nəqliyyat, rabitə və müdafiə obyektlərinin, dövlət sərhəd zolaqlarının, milərasiya və su təsərrüfatı obyektlərinin torpaqları təşkil edir 3,44 min kvadrat kilometr. Dövlət elmi təyiqat və tədris müəssisələrinin, onların təcrübə bazalarının və sınaq stansiyalarının xidmətlərinin torpaqları 0,13 min kvadrat kilometr təşkil edir. Dövlət hakimiyyət orqanlarının yerləşdiyi torpaqlar 0,2 min kvadrat kilometr və tikilən tikinti üçün ayrılmış torpaqlar isə 3,13 min kvadrat kilometr təşkil edir. Kimi hər insanların qəbul etdiyi bütün ərzaqlar, yəni torpaqdan alınır və yer kürəsinin əhalisinin sayı da durmadan artır və əhali artdıqca da ərzağa tələbat artır, yəni məlum məsələdir. Bunun üçün də torpağın məhsuldarlığını artırmaq lazımdır. Torpağın məhsuldarlığını artırdıqda isə torpağa gübrələr verilir. Mən onu qeyd etmək istəyirəm ki, 1 hektar təmiz torpaqdan 2 ton buğda alınarsa, 1 hektar gübrələnmiş torpaqdan isə 5-6 ton buğda alınar. Məhz torpağa gübrəni çox vermək olmaz. Çünki onun tərkibində olan zəhərli maddələr onun ümumiyyətlə gübrə torpağın məhsuldarlığını artırarsa, onun tərkibindəki zəhərli maddələr onu çirkləndirir. Ona görə də belə torpaqda bitən meyvə və tərəvəz insanlarda müxtəlif xəstəliklərin əmələ gəlməsinə səbəb olar. Ümumiyyətlə torpağı çirkləndirən təkcə gübrələr deyil, eyni zamanda sənaye müəssisələrinin ətrafında olan torpaqlar da çirklənir. Çünki onların borularından çıxan zəhərli üstülər atmosferdən torpağa opur ki, burada da bitki, heç bir bitki yetişmir. Yəni, eyni zamanda neft mədənlərinin kənarında olan torpaqlar da neftlə çirklənir və onu da qeyd edim ki, Abşeron rayonu ərazisində 25 min hektar ərazi neftlə çirklənir. Eyni zamanda son zamanlar polietilen torbalardan və plastik qablardan istifadə də torpağın çirklənməsinə gətirib çıxarır. Və çünki bu polietilen məhsullar torpağın üzərində qalır və çürümür və bu da torpağın çirklənməsinə gətirib çıxarır. Ümumiyyətlə, torpaq səhdinin müxtəlif təbii, sənayi, kənd təsərrüfatı və məişət tullantıları ilə örtülməsi maddələrin texnoloji miqrasiyası nəticəsində torpağa elementlərin və onların birləşməsindən daxil olması onun çirklənməsinə gətirib çıxarır. Torpağın çirklənməsinin əsasən aşağıdakı növləri vardır. Mexaniki çirklənmə, kimyəvi çirklənmə, bioloji çirklənmə, təbii çirklənmə və sanitar cəhətcə çirklənmə. Torpağın mexaniki çirklənməsi dedikdə, əsasən torpaq səhdinin müxtəlif tullantılarla və inşaat materialları, dəmir, beton hissələri, digər məişət tullantıları ilə çirklənməsidir. Yəni, torpağın belə deyim, ən ağır çirklənməsi, ən pis halda çirklənməsi onun ağır metallarla da çirklənməsidir. Kimyəvi çirklənmə zamanı isə torpağın üzərinə müxtəlif civə, qoşun, flor, mangan, sink, dəmir və s. maddələrin düşməsi səbəb olur ki, bu da ən çox elektrik stansiyalarının və digər sənaye müəssisələrinin ətrafında olan bu müəssisələr tərəfindən tullanır. Eyni zamanda torpaqda yaşayan mikroorqanizmlərin və müxtəlif həşəratların təsiri ilə və bu da torpaqda olan patogen orqanizmlər, helmin sürfələri ilə insan və heyvanların müxtəlif xəstəliklərə tutulmasına səbəb olur və xəstəlik törədiciləri də uzun müddət yaşaya bilir. Torpaqların təbii çirklənməsi isə əsasən zəlzələ, fırtına, çox şaxtalı havalar, yanğınlar, qar hücumu və s. nəticəsində çirklənir və torpaqlar eyni zamanda epidemiyalar nəticəsində sanitar cəhətcə çirklənir. Və torpaqların bu çirklənməsi əsasən torpaqların torpağın xassələrini dəyişir. Çünki torpaqda torpaq su və havaya nisbətən özü-özünü tənzimləmə prosesi
bir qədər zəif gedir. Ona görə də torpağa daxil olan hər bir elementlər orada uzun müddət qalır və torpağın tərkibindəki elementlərlə reaksiya girərək orada müxtəlif maddələrin əmələ gəlməsinə səbəb olur. Və belə maddələr də bitkilərdən heyvanlara, bitkidən heyvanlara, heyvanlardan isə qida yolu ilə insanlara keçir. Və onu da qeyd etmək istəyirəm ki, torpağın çirklənməsi atmosferin və suyun çirklənməsinə, suyun və atmosferin çirklənməsi isə torpağın çirklənməsinə olur. Və onlar heyvanların və insanların zəhərlənməsinə, bitkilərin inkişafdan qalmasına və məhsuldarlığın azalmasına səbəb olur. Və növbəti slaydımızda da müxtəlif tullantıların yaranması, yəni ev təsərrüfatlarında, müəssisə və təşkilatlarda yaranmış müxtəlif tullantıların yaranması diaqraması verilmişdir ki, yəni onu qeyd edə bilək. 3276,5 min ton tullantı yaranmışdır. 2018-ci 2896,1 min ton tullantı yaranmışdır ki və bu müqayisə etdikdə burada 2019-cu ilə 2018-ci ilə müqayisədə 13 tullantı əmələ gəlmişdir ki, bunların da 61 tullantıları, 38,3% isə müəssisələrin istehsal fəaliyyəti nəticəsində yaranmış müxtəlif növ tullantılar təşkil etmişdir. Torpağın necə deyərlər, xarablaşması, dağılması proseslərindən də biri eroziyadır. Eroziya əsasən yerin sərt sularının, buzlaqların, küləyin təsirindən, torpağın üst münbit qatının yulub aparılması, sovrulub dağılması və aşınması prosesidir. Eroziyanın əsasən iki növü vardır. Su və külək eroziyası. Su eroziyası su axınları ilə torpağın mexaniki dağılması prosesidir. Küləyin təsiri ilə torpağın dağılması, aşınması prosesi isə küləyin eroziyası adlanır. Buna bəzən də küləyin defilyasiyası da deyirlər. Növbəti slaydımızda torpağın dağılması prosesi göstərilmişdir ki, bəli, bayaq qeyd etdiyim kimi torpaq təsirindən mexaniki dağılır, küləyin təsirindən aşınır. Eyni zamanda karbohidratların, meşələrin qırılması nəticəsində də torpağın dağılması baş verir. Onu da qeyd etmək istəyirəm ki, dağılması prosesindən təhlükəli mənbələrdən biri də avtomobil nəqliyyatıdır. Yəni, avtomobil nəqliyyatlarının tüstüsündən, yağından, eləcə də onların şinlərində olan toksiki maddələrin zərərli təsirindən magistral ətrafı yollarda olan torpaqlar çirklənir və bu da həmin torpaqlarda olan torpaqların eroziyaya uğramasına və münbit qatının dağılmasına gətirib çıxarır. Torpaqların münbitliyini məhdudlaşdıran, eyni zamanda kənd təsərrüfatı bitkilərinin məhsuldarlığını aşağı salan torpaqların şoranlaşmasıdır. Yəni, şoranlaşma əsasən torpağın 2 metr ilk qatında suda asan həll olan duzların olduğu torpaqlar hesab olunurlar. Yəni, onu da qeyd edim ki, 1 hektar torpağın duzlardan yuyulması üçün onun granulometrik tərkibindən asılı olaraq 2000-4000 manat xərc tələb. Azərbaycanda kənd təsərrüfatı təyinatlı çirklənmiş torpaqların strukturu da burada verilmişdir. Suvarılan ərazilər, demək, əkin sahəsinin 1435,2 min hektarını, yəni 30,2%-ni təşkil edir. Yəni, eroziyaya məruz qalmış ərazilər isə 565,5 min hektar, yəni 39,4%-ni təşkil edir. Şoranlaşmış ərazilər isə 828,5 min hektar, yəni 57,7%-ni təşkil edir. Yəni, burada söhbət suvarılan torpaqlardan gedir. Deqradasiyaya uğramayan ərazilər isə bu ərazilərin tərkibində 41,2 min hektar və bu da onun 2,9%-ni təşkil edir. Eyni zamanda 2019-cu eroziyaya uğrayan torpaqları nəzərdən keçirək, yəni onların 43,3% torpaq sayısı bu və ya digər dərəcədə eroziyaya uğramış, yəni onun 15,5%-i daha şiddətli, 32,5 min hektarda müxtəlif dərəcədə şorlaşmış, 1339 min hektarda o cümlədən də 8450 hektar şiddətli və ya digər səviyyədə şiddətləşmişdir.
Yəni eroziya ilə mübarizə ümumiyyətlə ümumxalq iş olmalıdır. Yəni eroziya təbiətdən istifadənin əsas vəzifəsi, belə deyim, eroziya ilə mübarizədir və eroziyaya qarşı əsasən mübarizə tədbirləri görülür ki, onlar da eroziya törədən səbəbləri aradan qaldırmaq, eroziyaya qarşı mübarizə getmək və eyni zamanda eroziyanın kənd təsərrüfatına təsirinin mənfi nəticələrini aradan qaldırmaqdır. Yəni bunun üçün də bir neçə tədbirləri göstərmək istəyirəm ki, aqrotexniki, meşə ameliorasiyası və hidrotexniki tədbirlərdir. Yəni aqrotexniki tədbirlər dedikdə torpağın aqrokimyəvi, aqrofiziki və torpaq becərilmələrindən ibarətdir. Meşə ameliorasiyası isə meşə zolaqlarının salınması işlərini nəzərdə tutulur. Yəni müxtəlif təyinatlı meşə əkmələrinin yaradılmasını demək qeyd edir. Hidrotexniki tədbirlər isə eyni zamanda həm aqrotexniki, həm də meşə ameliorasiyası tədbirlərinin vəhdətini təşkil edir və eyni zamanda bura yamac axınlarının qarşısını tənzimləyən qurğuların tikilməsi, bəndlər və s. işlər bura aid edilir. Yəni, eyni zamanda torpaqların qorunması, səmərəli istifadə edilməsi yollarından da biri meliorasiyadır ki, meliorasiyada kompleks tədbirlər sistemi olub, torpaqların iqtisadi münbitliyini artırmaq və su ehtiyatlarından səmərəli istifadə etmək məqsədini dəşir. Yəni, meliorasiya sisteminə torpaqların şoranlıqdan yuyulub təmizlənməsi, torpaqların eroziyasına qarşı mübarizə tədbirlərinin aparılması, torpaqların suvarılması, qurudulması, torpaqlara əhəng və gips verilməsi kimi və s. işlər daxildir. Eyni zamanda və s. nəticəsində də xarab olmuş, dağılmış və s. örtülmüş ərazilərin yaxşılaşdırılması tədbirləri isə rekultivasiya adlanır. Rekultivasiya əsasən iki formada həyata keçirilir ki, bu da texniki və bioloji. Texniki dedikdə, yəni əsasən texniki mərhələdə ərazilərin düzəldilməsi, ərazilərə yeni yol çəkilməsi və ora yeni torpaqların tökülməsidir. Bioloji mərhələdə isə əlbəttə ki, ərazilərə yeni bitkilər, ərazilərdə bitkilər yetişdirilir və bəzi ərazilərdən suxurların turşuluğuna qarşı mübarizə aparılır və bunun üçün də qurunta əhəng verilməli ya da üstü torpaqla örtülüb gübrələr verilməlidir. Beləliklə, torpaq sahələrinin münbitliyinin bərpası, onların meliorativ vəziyyətinin yaxşılaşdırılması istiqamətində təxirə salınmaz tədbirlər daimi olmalıdır. Növbəti planımızın sualına keçirik. Torpaqların iqtisadi qiymətləndirilməsidir. Torpaqların iqtisadi qiymətləndirilməsi bilməkdən üçün ilk öncə biz dövlət torpaq kadastrı nədir ona baxaq. Dövlət torpaq kadastrı torpaq istifadəçiliyinin dövlət qeydiyyatı, torpaqların keyfiyyətcə uçotu, onun bonitirovkası və iqtisadi qiymətləndirilməsi üzrə məlumatların məcmusudur. Yəni, belə deyək, dövlət torpaq kadastrı əsasən bütün kənd və meşə sferasında olan bütün torpaqların dəqiq məlumatlarının sistemi daxildir, onları nəzərdən keçirdək. Torpağın hüquqi rejimi haqqında məlumatlar və sənədlər, torpağın mülkiyyətlərə paylanılması haqqında məlumatlar, paylanılması haqqında məlumatlar və keyfiyyət xarakteristikası və dəyəri haqqında məlumatlar. İndi isə dövlət torpaq kadastrının əsas tərkib hissələri ilə tanış olaq. Dövlət kadastrının əsas tərkib hissəsi torpağın iqtisadi qiymətləndirilməsidir. Torpağın ən hissəsi torpağın iqtisadi qiymətləndirilməsidir. Torpağın iqtisadi qiymətləndirilməsi əsas istehsal vasitəsinin münbitliyinin iqtisadi göstəricilər əsasında səciyyələndirilir. Torpağın digər tərkib hissəsi dövlət torpaq kadastrının digər tərkib hissəsi torpağın bonitirovkasıdır ki, o da münbitliyinə görə torpaqların müqayisəli şəkildə keyfiyyətcə qiymətləndirilməsidir. Yəni, nəzər yetirsək görərək ki, torpağın iqtisadi qiymətləndirilməsi ilə torpağın bonitirovkası arasında yəni, oxşar və fərqli vardır. Cəhətlər dedikdə həm iqtisadi torpağın iqtisadi qiymətləndirilməsi, yəni həm torpağın bonitirovkası, yəni hər iki tədbir sahələri əsasən
torpaq sahələri üzərində torpaqların dövlət qeydiyyatını, torpaqların kəmiyyət və keyfiyyətcə uçotunu, eyni zamanda torpaq tədqiqat materiallarına, torpaqların istehsal göstəricilərinə dair statistik məlumatların məcmusudur. Ancaq torpağın banitrovkasının, torpağın iqtisadi qiymətləndirilməsindən isə fərqi, bir-birindən fərqi bu iki tədbirin ondan ibarətdir ki, torpağın banitrovkası əsasən torpağı təbiət cismi kimi, yəni kənd təsərrüfatı istehsalının necə deyərlər, iqtisadi şəraiti nəzərə alınmadan öyrənir. Ancaq torpağın iqtisadi qiymətləndirilməsində isə torpaq yeri kənd təsərrüfatında əsas istehsal vasitəsi kimi götürülür. Torpağın iqtisadi qiymətləndirilməsində demək, əsas predmeti torpağın münbitliyidir. Torpağın iqtisadi qiymətləndirilməsi onun göstəriciləri də əsas rol oynayır. Yəni, bu qiymət göstəriciləri, demək, praktik olmalıdır, düzgün aparılmalıdır. Eyni zamanda bu su varılan, su varılmayan torpaqlar üzərində bu qiymət göstəriciləri düzgün hesablanmalıdır və ayrı-ayrılıqda hesablar olmalıdır. Torpağın iqtisadi qiymətləndirilməsi əsasən ümumi və fərdi olur. Ümumi iqtisadi qiymətləndirmə fərdi və ümumi olur. Fərdi iqtisadi qiymətləndirmə əsasən müxtəlif torpaqlarda konkret kənd təsərrüfatı bitkilərinin səmərəliyini təyin edir və ona görə də torpaqların fərdi iqtisadi qiymətləndirilməsi kənd təsərrüfat bitkilərinin məhsuldarlığını, məsarif ödənişini və diferensial gəlirinə görə torpağın ümumi iqtisadi qiymətləndirilməsinin ümumi forması isə bu münbitliyin obyektiv göstəricilərinin və torpaqdan istifadənin effektliyini xarakterizə edir. Yəni, torpağın ümumi qiymətləndirilməsi onun ümumi məhsulun dəyərini, məsarif ödənişini və diferensial qiymətinə görə, gəlirinə görə hesablanır. Torpaqların bir tərkib hissəsi də və keyfiyyətcə uçotudur. Yəni, torpaqların kəmiyyət və keyfiyyətcə uçotu, torpaq ehtiyatının miqdarı, yerləşməsi, təsərrüfat istifadəsi haqqında geniş məlumatların toplanması, sistemləşdirilməsi təhlili ilə bağlı dövlət torpaq kadastrının tədbiridir. Və eyni zamanda torpaqların iqtisadi qiymətləndirilməsindən, kənd təsərrüfatının planlaşdırılmasında, qiymət qoymada, təsərrüfatların istehsal fəaliyyətinin obyektiv qiymətləndirilməsində, gəlirlərin müəssisələr və digər və dövlət büdcəsi arasında bölüşdürülməsində və s. istifadə edilir. Növbəti planımıza keçirik ki, bu da Azərbaycanda torpaq rentası və onun qiymətidir, diferensial renta. İlk öncə onu qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikasının torpaq məcəlləsinə uyğun olaraq Azərbaycan Respublikasında torpaqdan istifadə pulludur. Yəni, torpağa görə haqq, torpaq vergisi və icarə haqqı şəklində alınır. Yəni, torpaq mülkiyyətçilərindən, torpaq sahiblərindən və torpaq istifadəçilərindən icarədarlar istisna olmaqla torpaq vergisi tutulur. Demək, kənd təsərrüfatının əsas vergilərindən də biri torpaq vergisidir. Yəni, təyinatı üzrə istifadə edilən və ya irrigasiya, meliorasiya və digər aqrotexniki səbəblərdən təyinatı üzrə istifadə edilməsi mümkün olmayan kənd təsərrüfatı torpaqlarının vergi dərəcələri, torpaqların təyinatı, onların coğrafi yerləşməsi, keyfiyyəti nəzərə alınmaqla şərti ballar əsasında torpaq sahəsinin hər bir hektarına görə hesablanır və bir şərti balın qiyməti də 6 qəpikdir. Eyni zamanda kənd təsərrüfatı fəaliyyəti üçün nəzərdə tutulan və təyinatı üzrə istifadə olunmayan torpaqlar üzrə torpaq vergisinin dərəcəsi də torpaq sahəsinin hər 100 kvadrat metrinə görə 2 manat təyin edilir. Və aşağıdakı Azərbaycan Respublikasının torpaq məcəlləsinə əsasən aşağıdakılar torpaq vergisi ödəməsindən azad edilirlər. Yəni, yarandığı vaxtdan 3 il müddətinə kəndli fermer təsərrüfatları, kənd, meşə, su təsərrüfatı təmayüllü elmi tədqiqat idarələrinin, eyni zamanda tədris müəssisələrinin eksperimental və tədris təcrübə təsərrüfatları, bilavasitə elmi və tədris məqsədləri və kənd təsərrüfatı bitkilərinin sort sınaq məntəqələri üçün ayrılmış torpaqlar, eyni zamanda dövlət büdcəsində maliyyələşdirən mədəniyyət, incəsənət, elm təhsil, səhiyyə müəssisələri, idman sağlamlıq kompleksləri və obyektləri, habilə təbiət, tarix və mədəniyyət abidələrinin mühafizəsi üzrə orqanlar,
Birinci, ikinci grup əlillər, Böyük Vətən müharibəsi iştirakçıları, ata-anasız uşaqlar, ailə başını itirmiş çoxuşaqlı ailələr və əlillərin ictimai təşkilatları, onların idarələri, tədris istehsal müəssisələri və birlikləri, eyni zamanda 1996-cı ilin yanvarında əsəri qoşunları müdaxiləsi nəticəsində Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi zamanı həlak olmuş şəxslərin valideynləri və həyat yoldaşı və eyni zamanda Çernobıl Atom Elektrik Stansiyasında qəza, mülki və ya hərbi təyinatlı digər radiasiya qəzaları nəticəsində habilə digər nüvə qurğularının hər hansı növü, o cümlədən nüvə silahı və kosmik texnika ilə bağlı olan sınaqlar, təlimlər və başqa işlər nəticəsində müxtəlif xəstəlik keçirmiş şəxslər azad olunurlar. İndi isə növbəti slaydımızda baxaq ki, torpaq rentası dedikdə nə başa düşülür? Ümumiyyətlə, torpaq rentası dedikdə torpaq sahiblərinin torpağı icarəyə götürənlərdən aldıqları torpaqdan istifadə haqqı formasında olan gəlir nəzərdə tutulur. Yəni, torpaq rentasının əmələ gəlmə səbəbləri əsasən torpağın mülkiyyət formasında olması, onların sahələrinin münbitliyinin müxtəlif olması, təsərrüfatçılığın müxtəlif intensivdə aparması və s. ilə əlaqədir. Qədərdir. Rentanın əsasən 3 növünü nəzərdən keçirək. Yəni, mütləq torpaq rentası əsasən torpaq üzərində xüsusi mülkiyyət inhisarı ilə bağlıdır. Yəni, torpaq sahibləri, belə deyək, ən pis torpaqları belə icarədarlara pulsuz vermirlər və onlar bu sahələrin istifadəyə verilməsi müqabilində də müəyyən haqq tələb edirlər. Torpağın demək, torpaq rentasının ən yayılmış formasından biri diferensial rentadır. Yəni diferensial rentiyəçisinin torpaq sahəsinin digərləri ilə müqayisədə daha münbit olması, daha yaxşı yerdə yerləşməsi və ona daha kapital xərclər qoyduğu səbəbindən əldə etdiyi əlavə gəlirdir. Diferensial renta əsasən iki cür olur. Diferensial renta 1, diferensial renta 2. Yəni, diferensial renta 1 eyni xərc qoyulan, eyni ölçüdə yalnız müxtəlif münbitliyi və yerləşməsi olan torpaq sahələrindən əldə edilmiş əlavə gəlirdir. Məsələn, 2 sahə götürürük. Bunlara eyni ölçüdədir, eyni xərc çəkilibdir. Ancaq birinin münbitliyi digərinə nisbətən artıqdır. Birinci sahədən 20 sentiner buğda yığırıq, ikinci sahədən isə 25 sentiner buğda yığırıq. Yəni, bu bunu buğdanın qiymətinə vurduqda görürük ki, birinci sahədən 700 manat gəlir götürmüşük, ikinci sahədən isə 875 manat gəlir götürmüşük. Yəni, bunlar arasında olan fərq diferensial 1-dir. Yəni, 175 manat burada bizdə diferensial renta 1-dir. Diferensial renta 2 isə, yəni eyni torpaq sahəsində əlavə kapital qoyuşları nəticəsində əldə edilən gəlirdir. Məsələn, 2 sahə götürürük yenə eyni zamanda. 1 sahəmizdə kanallar çəkilib, müxtəlif üsullarla torpaq sulanır. Digəri isə daha yaxşı su varıldığı üçün sentiner buğda əldə edir. İkincidən isə daha yaxşı su varıldığı üçün 24 sentiner buğda əldə edirik. Yəni, bunları da hesabladıqda görürük ki, birinci halda 770 manat gəlir əldə etmişik, ikinci halda isə 840 manat əldə etmişik. Yəni, burada olan fərq 70 manat olur diferensial renta 2. Eyni zamanda biz hasilat rentasında qeyd edə və digər torpaq sahələrinin təkində də müəyyən mineral maddələr olur ki, yəni hasilat sənayeçiləri də həmin yeraltı sərvətlərdən istifadə etmək üçün torpaq sahələrini icarəyə götürürlər. Torpağın qiyməti alqı satqı. Belə deyə, torpağın bazar qiyməti əsasən alqı-satqı zamanı bazarda formalaşır. Yəni, tələb və təklifin nisbətindən asılıdır, eyni bazarın konyunkturasından asılıdır. Və torpağın qiymətini müəyyən edərkən, torpaq sahibi həmin torpaqdan əldə etdiyi gəliri qiymətləndirir. Yəni, surupi barabi, vuraq yüz. Burada icarə haqqının məbləğidir, isə borc faizi və ya borc dərəcəsidir və icarə haqqı da burada mütləq renta ilə diferensial rentanın və kapitala faizin cəminə bərabərdir və əgər torpağa kapital qoyuluşu edilməyibsə, onda burada icarə haqqı məcmu rentaya bərabər olur və bunun vasitəsilə də torpağın
Onu da qeyd edim ki, kənd təyinatlı torpaqların qiyməti bölgələr. Növbəti aydımıza keçirik ki, torpağın mühafizə tədbirləridir. Yəni, təbii sərvətlərimizdən su, bitki və heyvanlar aləmindən fərqli olaraq torba sərvəti bərpa olunmur. Və buna görə də əhalinin artımı, onun xam mala olan tələbatı və eyni zamanda gələcək üçün də xam mal torpağın mühafizəsinin böyük əhəmiyyəti vardır ki, və bunun üçün də kompleks tədbirlər görülməlidir. Və bu tədbirləri də mən qeyd edim, yəni torpaqların hesaba alınması, onların səmərəli düzgün hesab edilməsi, səmərəli istifadəsi, onların üzərində nəzarətin olması, çirklənmədən qorunması, eroziyaya qarşı mübarizə, suvarmanın düzgün təşkili, sanitariya tədbirlərinin təşkili və s. kimi tədbirləri götürmək olar. Eyni zamanda onun torpağın, yəni onun təyin etmək üçün əsasən aşağıdakı düsturlardan istifadə olunur. Yəni burada slaytda gördüyünüz bu düsturdan istifadə olunur. Burada S təbiəti mühafizə tədbirlərinin iqtisadi səmərəsidir. Z dəf edilmiş ziyanın qiymətidir. D tədbirin smeta dəyəridir. T tədbirin xidmət müddətidir. X isə tədbirə çəkilən orta illik cari xərcdir. Növbəti slaydımızda da investisiyaların səmərəliyi torpağın mühafizəsinə çəkilən xərclərin minimum olmasıdır. Düsturu verilmişdir ki, burada da X ilə K-nın cəmi varsa, bizim investisiyamız bir o qədər səmərəli olmalıdır. Torpaq resurslarından səmərəli istifadə onların aparılmasını da tələb edir. Torpaqların monitoringi əsasən torpaqların münbitlik xassələrini səciyyələndirən, onların ayrı-ayrı göstəricilərdə baş verən dəyişikliklərinin vaxtında aşkara çıxarılması, qiymətləndirilməsi, mənfi proseslərin qarşısının alınması və nəticələrinin aradan qaldırılması üçün torpaq fondunun vəziyyətinə müntəzəm müşahidə sistemidir. Eyni zamanda orqanları tərəfindən torpaq ehtiyatları mühafizəsinə dair dövlət nəzarəti, yəni torpaq qanunvericiliyinin pozulmasına görə inzibati məsuliyyət sayı cəmi 61 nəfər olmuşdur 2019-cu ildə və cəmi torpaq qaldırılmış iddialara əsasən tutulan edir. Və torpaqların sağlamlaşdırılması, mühafizəsi, onlardan səmərəli istifadə edilməsi məqsədi ilə münbitliyin bərpası, artırılması hamımızın müqəddəs və təxirə salınmaz işi olmalıdır. Və mühazirəmin əvvəlində də qeyd etdiyim kimi, bir daha qeyd etmək istəyirəm ki, bəli, torpaq canlıdır. Ona münasibət digər canlılara olan münasibət kimi olmalıdır. Və onun yaxşılaşdırılması işini bu sabaha, o biri günə saxlamaq olmaz. Çünki bu vəziyyəti daha da gərginləşdirər və kapital Və mən burada mühazirəmi sona çatdırıram. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.